Salam, əziz və hörmətli dinləyicilər, xoş gördük sizləri. Keçən söhbətimiz Əli ibn Əbi Talib əleyhissalatu vəssalamın oğlu İmam-ı Hüseyn əleyhissalama etdiyi vəsiyyətləri haqqında idi. Bugün də həmən o söhbətin davamı olaraq təqva barəsində bir neçə kəlmə söz açıb söhbət edəcəyik. Ağa Əli ibn Əbi Talib əleyhissalamın oğluna etdiyi vəsiyyət bu idi, buyururdu: oğumcan, sənə həm imkanlı olduğun zaman, həm də yoxsul olarkən, fəqir olarkən təqvalı olmağı, ilahi təqvanı riayət etməyi tövsiyə edirəm. Qur'an-ı Kerimin Qəssas surəsinin 83-cü ayəsində Uca Yaradan belə buyurur: Tilkəddarul ahirəh nəcəluhə لِلَّذ۪ينَ لَا يُرِيدُونَ عُلُوَّنْ فِي الْأَرْضِ وَلَا فَسَادًا. Buyurur, biz bu yüksək və uca ahirət evini yer üzündə təkəbbürlük, başqaları üzərində hökmranlıq və fitnə-fəsad iddiasında olmayanlara nəsib edirik. تِلْكَدَّارُ الْآخِرَةِ Bu ahirət evini biz o insanlara, o bəndələrə təqdim edirik, gözəl ahirəti o bəndələrə təqdim edirik ki, yer üzündə əsla təkəbbürlük etməz və insanların arasında fitnə-fəsad yaratmaz. Sonda buyurur: Vəl-aqibətu lil-muttəqin. Gözəl ahirət və aqibət isə yalnız və yalnız təqvalılara məxsusdur. İmam Əli ibn Əbi Talib əleyhissalatu vəssalam buyurur: Ət-təqva rəisul əxlaq. Təqva bütün əxlaqların rəisi, yəni başçısı və öndə gedəni hesab edilir. Əgər insan bir çox dəyərli xüsusiyyətlərə sahib olarsa, bəzi gözəl xüsusiyyətlərə sahib olarsa, lakin təqvası olmazsa, onun o gözəl xüsusiyyətləri nöqsanlı hesab edilib qəbul edilir. Çünki onların önündə duran, onların ilki sayılan təqvaya sahib olmadığı üçün. Təqva bütün gözəlliklərin önündə və zirvəsində duran bir xüsusiyyətdir. Digər bir hədisdə, yəni o həzrət buyurur: İttəqillah bəzət tuqa və inqəllə. Allahdan bacardıqca qorxun və inqəllə. Hətta az da olmuş olsa belə, yenə Allahdan azacıq da olmuş olarsa qorxun, çəkinin. وَجْعَلْ بَيْنَكَ وَبَيْنَ اللّٰهِ سِتْرًا وَاِنْ رَقَّ Çalışın özünüzlə Allahınız arasında bir həya pərdəsi asın. Özünüzlə Yaradanınız arasında bir həya pərdəsi olsun. وَاِنْ رَقَّ Bu həya pərdəsi hətta çox nazik belə olmuş olarsa, çox incə belə olmuş olarsa, belə ki, pərdənin o biri üzü görünən həddə incə və zərif olmuş olsa da, Həzrət buyurur ki, yenə də özünüzlə öz yaradanınız, Rəbbiniz arasında bir həya pərdəsi asın. Yəni, günah edərkən açıq-aşkar, heç bir pərdə olmadan, əsla utanmadan, çəkinmədən Allahın gözü önündə əsla günah etməyin. Bu təqvasızlıq insanı gözəl aqibətə çatdıra bilməz. Həzrət digər bir tövsiyəsində buyurur: İnnət-təqva muntəhə rizəllahi min ibadih. Təqva Allahın öz bəndələrindən iqtiza edib tələb etdiyi, onlardan gözlədiyi ən gözəl bir nemətdir. Buyurur: İnnət-təqva muntəhə rizəllahi min ibadih fə hacətihi min xəlqih. Təqva Allahın öz bəndələrindən razı qalmasına səbəb olacaq bir əməl və bir də öz bəndələrindən istədiyi yeganə istək və arzudur. Bu, Allahın hər bir bəndəsindən gözlədiyi bir istəkdir. Odur ki, çalışaq Allahın bu istəyinə hər birimiz ləbbək deyək. Mən qərəsə əşcarət tuqa cənasimar əl-huda.
Hədislərdə belə nəql olunur, buyurur, hər kim öz vücudunda, həyatında, rəftarında və hərəkətlərində hər kim təqva ağacı əkərsə, o təqva ağacından cənasimar əl-huda, hidayət meyvələri toplaya bilər. Təqva ağacının meyvəsi hidayət hesab edilir, sayılır. Odur ki, səy edək, bizim də həyatımızda təqva adlı bir ağac olsun, bizim də vücudumuzda təqva adlı bir ağac olsun ki, onun da gözəl hidayət adlı meyvələri olsun. Bu, Əli ibn Əbi Talib əleyhissalatu və salamın oğlu İmamı Hüseyn əleyhissalamdan olan istəyi və arzusudur ki, oğulcan, sənə təqvalı olmağı tövsiyə edirəm. Təqvaya mane olacaq əməllərə gəldikdə isə, ola bilər belə bir sual meydana çıxsın ki, hansı əməllər təqvalı olmağa mane olur? Bu yerdə də yenə yaxşı olar ki, məsumlarımızın hədislərinə müraciət edib, onlardan yardım istəyək. Yenə Əli ibn Əbi Talib əleyhissalatu və salam bu barədə bizlərə gözəl tövsiyələr verir və buyurur, Həramun ələ kull qəlbin mutavallihin biddunya ən təskunəhu ət-təqva. Həzət buyurur, dünyanın işğal etdiyi bir qəlbdə təqvanın yerləşməsi qeyri-mümkündür. Yəni, hədsiz dünya sevgisi, dünyaya vurğun olmaq, dünya məftunu olmaq insanın təqvalı olmasına ən böyük maneə hesab edilir Həzrətin nəzərində. Doğrudan da dünya günbəgün gözəlləşir, günbəgün cazibədarlığı artır. Əgər insan dünyanın bu gözəlliklərinin, bu cazibədarlıqlarının ardınca düşərsə, mütləq təqvasızlıq yoluna gəlib çatacaq. Yəni, o təqvadan istər-istəməz uzaq düşəcək. Odur ki, dünya sevgisi təqvanın insanın həyatını hakim kəsilməsinə ən böyük maneələrdən hesab edilir. Digər bir hədisdə isə, yəni, Ağa Əli ibn Əbi Talib əleyhissalatu və salam buyurur, Ma vəllah, ma ərə əbdən yəttəqi təqvən tənfəuhu hətta yəxzinə lisanə. Həzət buyurur, Allaha and içir. Buyurur, and olsun Allaha. Mən elə bir insan, elə bir bəndə tanımıram ki, təqvasının ona faydası olsun, məgər dilini qoruduqdan sonra. Yəni, dili qorumaq insanın təqvalı olmasında ona ən böyük yardımçı hesab edilir. Dili azad, sərbəst buraxmaq isə, hər nə istədi danışarsa, hər nə istədi dilə gətirərsə, bu insanı sonda təqvasızlığa aparıb çıxara bilər. Deməli, bu iki hədisdən belə məlum oldu ki, dünya sevgisi, hədsiz ifrat həddinə çatmış dünya sevgisi, dünyaya hədsiz dərəcədə bağlanıb ona məftun olmaq və bir də insanın dilini azad və nəzarətsiz qoyması, sərbəst buraxması insanın təqvalı olmasına ən böyük maneələrdən hesab edilir. Ümid edirəm ki, dünya məhəbbəti bizim həyatımıza hakim kəsilməsin. Əksinə, onun əvəzinə axirət məhəbbəti, Allah sevgisi bizim həyatımıza hakim kəsilə və bu sevginin nəticəsində bizlər o gözəl təqvaya sahib olub, səadət əhli olanlardan olaq inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.